Atamın həmişə mənə arzuladığı peşəyə yiyələnərək bugün fəxrlə onun məzarını Dövlət Sərhəd Xidmətinin zabiti, tip xidməti kapitanı olaraq ziyarət etməyimlə qürur duyuram. 1993-cü ildə tərk etdiyim vətən torpağındayım. Sonuncu dəfə 6 yaşında ziyarət elədiyim atamın məzarının önündəyim. Qürur verici hissdir ki, mən atamın yolunu davam elətdirərək sərhədçi zabit kimi öz torpaqlarımıza qədəm basmışım.